Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoları daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Nərmini öldürməkdə şübhəli bilinən İlkin Süleymanov Bakıya gətirilib. Onun işi ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinə verilib. Nərminin ölümü ilə bağlı yeni məlumatlar da ortaya çıxıb. Nərminin nənəsinin sözlərinə görə İlkin az yaşlını oxutmaq adı ilə qaçırıb, sözünə baxmadıqda isə onu öldürüb. 10 yaşlı Nərmin Quliyevanı öldürməkdə təqsirli bilinən İlkin Süleymanov Bakıya gətirilib. Məlumata görə onun işi ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinə verilib. Dindirilmə zamanı Nərmini necə saxladığını və ona nələr etdiyini açıqlayıb, müəyyən edilib ki, Nərminin günlərdir saxlandığı yer natəmiz və soyuq olub. İstintaq zamanı Nərmini yandırdığı benzin qab aşkar edilib. Məlum olub ki, benzinin hamısı istifadə edilməyib. Nərminin ölüm səbəbi isə başının arxasından aldığı daş zərbəsi olub, sonda isə yandırılıb. Məlumata görə Nərmin yandırılarkən videoya da çəkilib. Hazırda faktla bağlı istintaq işi davam edir. O da məlum olub ki, Əlbir olduğu deyilən polis əmsi oğlu İlkinin divar qonşusudur. 2020-ci il fevralın 9-una təyin olunmuş növbədən kənar parlament seçkilərində iştirak üçün müraciət edən 2431 nəfərdən 1099-unun namizədliyi qeyd alınıb. Mərkəzi Seçki Komissiyası xəbər verir ki, 2020-ci ilin fevralın 9-una təyin olunmuş növbədən kənar parlament seçkilərində iştirak etmək üçün müraciət edən 2431 nəfərdən 1099-unun namizədliyi qeyd alınıb. 3 seçki dairəsində namizədliyi irəli sürülən namizədlərin hamısı bir sayılı Şərur Sədərək seçki dairəsindən deputatlığa namizədliyi irəli sürülən 3 nəfər, 3 sayılı Babək, Kəngərli, Naxçıvan seçki dairəsindən deputatlığa namizədliyi irəli sürülən 3 nəfər, 105 sayılı Tovuz seçki dairəsindən deputatlığa namizədliyi irəli sürülən 9 nəfər qeyd alınıb. Ümumilikdə ən çox deputatlığa namizədlərin qeyd alındığı seçki dairəsi isə 87 sayılı Ağsu İsmayılı seçki dairəsidir. Bu seçki dairəsində 24 nəfərin deputatlığa namizədliyi qeyd alınıb. Kriminal Az saytın baş redaktoru Anar Məmmədov Daxili İşlər Naziri Vilayət Eyvazovla görüşüb. Görüşdə jurnalist barəsində sosial şəbəkələrdə yayılmış yalan məlumatlar, eyni zamanda bu qəbildən olan məlumatları yaymaqda şübhəli hesab etdiyi şəxslərlə bağlı məlumat verib. Daxili İşlər Naziri General-Polkovnik Vilayət Eyvazov Kriminal Az saytının baş redaktoru jurnalist Anar Məmmədovu qəbul edib. Bu barədə Anar Məmmədov özü məlumat yayıb. Jurnalist bildirib ki, nazir son günlər sosial şəbəkələrdə naməlum şəxslər tərəfindən vəhşicəsinə döyülməsi və bu hücumun hansısa oliqarx tərəfindən təşkil edilməsi barədə yayılmış məlumatlarla bağlı onu dinləyib. Jurnalist deyir ki, nazirə bayramda sosial şəbəkədə yayılmış yalan məlumatlar eyni zamanda bu qəbildən olan məlumatları yaymaqda şübhəli hesab etdiyim şəxslərlə bağlı məlumat verdim. Bütün hallarda baş verənlərin peşə fəaliyyətimlə bağlı olduğunu Vilayət Eyvazovun diqqətinə çatdırdım. Məni diqqətlə dinlədi. Bildirdi ki, ona ünvanladığım açıq məktubda ifadə edilən məqamları nəzərə alıb, dərhal şəxsi nəzarətə götürüb. Anar Məmmədovun sözlərinə görə müraciəti ilə bağlı zəruri araşdırma aparılacaq. O həmçinin əlavə edib ki, görüşdən sonra ona bir neçə telefon nömrəsi də verilib. Hər hansı təhlükə və təhdid olarsa, təcili olaraq həmin nömrələrlə əlaqə saxlaması tapşırılıb. Daxili İşlər Naziri Vilayət Eyvazov yol polisinin bütün şəxsi heyətini sərəncama göndərdi. Daxili İşlər Naziri General-Polkovnik Vilayət Eyvazov Bakı Şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polis İdarəsi ilə bağlı əmr verib. Əmr əsasən idarənin bütün şəxsi heyəti sərəncama götürülüb. Sərəncama əsasən polis polkovniki Rəşid Piriyev hazırda rəis səlahiyyətlərini icra edir. Mətbuatda həmçinin Bakı Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Vaqif Əsədovun işdən çıxarılması ilə bağlı xəbərlər yayılıb. Bununla bağlı Vaqif Əsədovla əlaqə saxladıq. O, iş başında olduğunu və xəbərin həqiqətə uyğun olmadığını bildirdi.
mən şəxsən bu gün hava şəraitinə əlaqəli məlumat vermişəm. Eyni zamanda yeni geyim formalarının yol polislərinə verilməsi və bu formaların əvvəlki formalarından fərqli cəhətlərinin izahını vermişəm. Xatırladaq ki, bir neçə gün əvvəl mətbuatda Bakı Dövlət Yol Polis İdarəsində aparılan yoxlamaların nəticəsi olaraq idarə rəhbərliyinin sərəncamına götürülməsi haqda məlumat yayılıb. Məlumatda bildirilir ki, buraya müavinlər, şöbə, bölmə rəisləri, idarənin zabit heyəti daxildir. Onda qeyd edək ki, həmin xəbər yayılmazdan 3 gün əvvəl Baş Polis İdarəsinin Dövlət Yol Polis İdarəsinin rəisi polis polkovniki Nurşirəvan Səfərov da vəzifəsindən azad edilmişdi. İrana yenidən aksiyalar bürüdü. Yüzlərlə İranlı şənbə günü ölkənin müxtəlif şəhərlərində İran İnqilab Keşikçiləri Korpusunun Ukraynanın 176 nəfər sərnişin və ekipaj üzvünü daşıyan təyyarəni vurmasına etiraz edib. Yüzlərlə İranlı şənbə günü ölkənin müxtəlif şəhərlərində İranın İnqilab Keşikçiləri Korpusunun Ukraynanın 176 nəfər sərnişin və ekipaj üzvünü daşıyan təyyarəsini vurmasına etiraz edərək nümayişlər keçirib. Etirazlar bazar günü də davam edib. Tehranın Şərif Universitetinin tələbələri referendum xalqımızın xilasıdır şüarları səsləndiriblər. Etiraz nümayişləri təkcə paytaxt Tehranla məhdudlaşmayıb. İranın şimalında Ərəş şəhərində etirazlar zamanı nümayişçilər İranın ali dini rəhbəri Ayətullah Xameyni və onun müttəfiqlərini utanmaz adlandırıblar və rədd olsun diktator şüarları səsləndiriblər. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Yenidən görüşmə ümidi ilə hələlik.